Dövlət sərhədində aşkar edilmiş uçuş aparatı ələ keçirilmişdi. Azərbaycan Respublikasının dövlət sərhədinin etibarlı mühafizəsinin təmin edilməsi, dövlət sərhədində potensial təhdidlərə, narkotik vasitələrin qanunsuz dövriyyəsinə və qaçaqmalçılığa qarşı mübarizə tədbirləri davam etdirilir. 29 sentyabr 2024-cü ildə Dövlət Təhlükəsizliyi Xidməti və Dövlət Sərhəd Xidmətinin birgə keçirdiyi əməliyyat tədbirləri nəticəsində külli miqdarda narkotik vasitənin ölkə ərazisinə keçirilməsinin qarşısı alınmışdı. Horadis Sərhəd dəstəsinin xidməti ərazisində İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində hərəkət edən naməlum uçuş aparatı müşahidə edilmişdi. Uçuş aparatının görülmüş tədbirlər nəticəsində saxlanılması təmin edilmişdi. Üzərinə bərkidilmiş bağlamaya baxış zamanı ümumi çəkisi 19 kg 700 qram narkotik vasitə marixuana və 1500 ədəd metadon M40 həbi aşkar edilmişdi. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.